Torba mı tikirsiz deyəsən. Hər vaxtınız xeyir olsun. Ya, torba üzərə dırmaşı. Bu necə çıxıb ora mən bilmirəm. Mən xəbərim yoxdur. Hə, bu gün bilirsiniz mən önünü geyməyəcəm, ona görə ona gedim. Siz qaşıq qaşıqlar falan da yaxşı çıxır. Pis deyil. Hə, deyəsən kömək edəcək bu mənə. Hə. Hə, mən sizə kömək eləməyəcəyimə görə köməkçi onu götürmüş sizə özünüzə. Yuxarıdan deməsə edilər ki, onu da görmürdüm. Hə. Hə. Deməli, Səmah xanım, salamlayıram mən sizi və bizim izləyicilərimizin hər birisini və xahiş edirik onlardan ki, ekran başına yaxın əyləşsinlər, çünki bu günü qaçırmaq olmaz. Və bizim ailə üzvlərimizin yuxarıdakıları bir az salamlayırıq, aşağıdakıları iki qat salamlayırıq, buyurun. Yəni, yuxarıdakılar salam vermişsiniz ona görə, aşağıdakılar da yuxarıdakılarla salam vermişsiniz. Görüşmüşük. Küstürüblər buyurun məni. Ay, ustam, nə gözəl belə rəngarəngi masanız var. Biraz yalı olub. Bugün əslində mövzu günüdür. Amma deyəsən, mətbəximiz də boldu zəngin. Amma bu gün mövzu günü biraz bizə fərqli gələ bilər. Efirlər öncəsində belə bir şey deyirik ki, yəni suya aid olan şeylər bu gün hazırlana bilərdi. Su yox, amma çaya aid olan yadınızdasa biz fərqli bir şeylər etmişdik. Bu arada qeyd edim ki, masamızda nə varsa onlar hamısı sulu ərzaqlar. Tərkiblərində su var. Ümumiyyətlə, hər şeyin tərkibində var. Adi qanımızda da var, sümüyümüzdə var. Təbii. Yəni, bizə hatə elən kainatda hər bir şeyin tərkibində su vardır. Bir az sonra biz onların üzərində durub, bəlkə bir detaylı bir izah da verəcək bizim qonağımız, təbii ki. İnşallah, gəlib çıxsa. Ustam, dünən yaxşı dedi usta, dedi ki, sabah suyu qaynatacaq, qızartacaq. Hanım da su qaynatma, qızartması yəni, var. Yəni, yenə deyirəm, bu gördüyümüz ərzaqlar hamısı sudan ibarətdir. Bunlar nə hazırlayacaqsınız bugün? Çox az bir şey var. Salat hazırlayacaq bu gün, xüsusilə. Qışı da nəzərə alsaq, əgər biraz immun sistemimiz əgər aşağı düşübsə, onları daha da belə möhkəmləndirməyin yolunu axtaracaq bu gün. Təbii şeylərdən, yəni təbii ərzaqlardan istifadə edirik ancaq bu gün. Üç növ salat hazırlamağı düşünürük. Bəs salam, belə. Üçün salat, hansı salatlar olacaq? Ərzaqları deməli, ət salatı hazırlayacaq. Biz ətimizi öncədən balsamik sosu, soya sos və naşarab. Bunlar hamısı birlikdə qarışdırılıb. Kokteyl sos olaraq düzəldilib, ət onun içərisində basdırma olaraq saxlanmış. Burada nəzərə alaq, zeytun yağından da istifadə etmişik, o sinirlərin biraz yumşaldılması üçün. Təxminən bir 2 saatı yaxındır basdırmada qalıb artıq bu. Toyuq ətindən istifadə edəcəyik. Və digər ərzaqlardakı orada sarımsaq gördüyünüz kimi kahı, hamısı vitaminlə bol, zəngin olur. Çörək biz Sezar salatı düzəldəcəyik, daha tez hazır ola bilər. Nə gözəl Sezar salatı hazırlayacaqsınız bugün. Bəli. Usta, deyirlər ki, su həyatdır. Su həyatdır. Füzulinin bir qəzəli var, su qəsidəsi var əslində, uzun bir qəsidədir. Sadəcə onun bir beyti mənim yadımda qalıb. Bir dost digər içsə əgər, dost digər zəhrimar içsə olar abi həyat, xasmi içsə dönər əlbəttə zəhrimara su. Yəni izahı budur, əgər dost yəni o suyu saf niyyətlə içərsə, yəni o dosta bir zəhrimar təqdim etsəniz də belə onun bədənində həqiqətən normal bir qidaya dönüşər. Amma deyir, düşmənə deyir, normal bir su verdiyiniz zaman onun niyyəti deyir, normal olmadığı üçün o su onun bədəndə həqiqətən zəhrimara dönür. Yəni, ümid edək ki, biz hər şeyə dostcasına və şuurlu olaraq yanaşarıqsa, o zaman biz qəbul etdiyimiz istərsə olsun, istərsə də fərqli qida növləri olsun, onların hər birisindən istədiyimiz keyfiyyəti ala bilərik. Aha. Əslində bu təkcə suya yox, məncə elə yeməyə və mətbəxə əsasən. Çox önəmlidir. Və çünki niyyətin pis əhval ruhiyyə ilə gəlib burada yeməyə hazırlasınız, doğrudan da pis alınacaq o yemək. Təbii ki. O baxımdan, yəni bizim məqsədimiz də yəni dost məqsədidir əslində qidalara qarşı. Yəni fitrəti pozulmamış, yəni Allahın onu yaratdığı şəkildə insanlara çatdırmaq. Onların belə deyək də psixoloji faktor olaraq qidanı ortaya qoya bilmək üçün. İndi bu gün biz təbii ki, biraz sonra onu qonağımızla danışacağız. Bir də arada vaxtım olarsa mən müdafiə etməyə çalışacağım. Hə, çox xahiş edəcək. Sizin də öz yanaşmanız var. O yanaşmanızdan olar. Bizə bir azacıq da olsa işıq saçasınız. Bəli, ümumiyyətlə, insan orqanizminin 75%-ini su təşkil edir. Müxtəlif alimlər müxtəlif cür deyir, kimisi daha artıq deyir. İnsanın qanında da, sümüyündə də, ümumiyyətlə, bizə əhatə edən kainatda hər bir şeydə su var və təsadüfü deyil ki, başqa bir planetdə yaşamın olub-olmadığını yoxlamaq üçün birinci su axtarırlar. Əgər su varsa, demək ki, orada yaşam var. Həyat sudur, su da həyatdır. Həyatımız doğrudan da susuz mümkün deyil. Bəlkə insan qidasız 3 gün, 4 gün, 5 gün qala bilər, amma susuz cəmi deyəsən 2 gün qalmaq mümkündür. 2 gündən sonra insan susuz. Maksimum hədd var orada. İnsandan insana da dəyişir biraz o qalmaq müddəti. Yəni qidasız düzdür, insan belə deyək də qala bilir, amma susuz biraz o su bədəndə onu balanslaşdırmaq lazımdır. Su sadəcə belə deyək də bir maddi qida vasitəsi deyil, eyni zamanda insanın mənəviyyatına təsir edir. Yəni, çox su içən xanımların, ümumiyyətlə insanın dərisi də gözəl olur,
əhval ruhiyyəsi yüksək olur. Çox içməkdən ziyadə bir də onun zamanı, məsələn, zamanında yerində içmək qabiliyyəti varsa əgər. Söhbət təmiz sudan gedir təbii ki. İndi söhbət də xüsusilə, yəni içdiyimiz su sudur mu? Ondan gedir. Yəni bugün biz onu danışacağıq. Aha. Və onunla yanaşı... Suyu hansı saatlarda içməliyik? Onunla yanaşı bir çay zərərləri var. Çay mövzumuz da var. İnşallah. Və bugün qonağımız var, ilə 50 dəqiqələrdə bu mövzunu biz qonağımızla birlikdə müzakirə edəcəyik. Mən isə bu arada deyim ki, bizim tarla kompotları suya əvəz edir. Həqiqətən möhtəşəm. Bizim tarlanın ümumiyyətlə bütün məhsulları gözəldir. Biz xanımların əsas odur ki, rahatlığını təmin edir. Bizim tarla məhsullarının istehsalı zamanı gigiyena və malların təbiiliyi böyük əhəmiyyət kəsb edir. Tarladan yetişirilən tərəvəzlərdən və Azərbaycanın fərqli zonalarının meyvə bağlarından toplanan meyvələrdən hazırlanan bizim tarla məhsulları çox qısa müddət ərzində istehlakçıların sevgisini və etibarını qazanır. Bizim tarla məhsulları evdə hazırlanmış mürəbbədən, tərəvəz yeməklərindən və digər təamlarından heç nə ilə fərqlənmir. Əksinə, biz qadınların rahatlığını təmin edir və təşəkkür edir. Buna görə bizim tarlaya və bizim bugünkü qonağımız, çox sevdiyimiz qonağımız Leyla xanım Zülfiqarova. Xoş gəlmişsiniz. Necəsiniz Leyla xanım? Çox sağ olun. Yağış var idi mi, yoxsa yox idi? Bəli. Nə gözəl, biz bugün su mövzusundan danışırıq, göydən də bərəkət yağır. Bəli, Allahın nuru təkir edir. Leyla xanım, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gördük. Əslində, bu mövzu təşəkkür edirik. Çox geniş mövzudur və belə deyək ki, bu mövzunu danışmaq üçün həqiqətən də biraz yox, kifayət qədər bilgili olmaq lazımdır. Onun üçün də biz sizi seçdik və təşəkkür edirik gəldiyiniz üçün. Leyla xanım, su həyatdır. Bəli. Amma biz bugün o həyatımızı qoruya bilirik mi, o suyla? Çox təəssüf ki, yox. Mənimlə, özəlliklə bizim ölkəmizdə buna qarşı biraz münasibət tam da ciddi deyil. Ümumiyyətlə, çox düzgün başlıqla başladı. Su həyatdır. Tamamən yerində deyilmiş bir ifadədir. Çünki şəxsən mənim 3 seçim favorit bir nemətlərim varsa, onun birincisi sudur. Və bu, Qurani Kərimdə adı çəkilib, dahilər, indiyəcən dəfələrlə haqqında çox müsbət fikirlər söylədildiyi su doğrudan da nədən bu qədər faydalıdır? Çünki biz gün ərzində qidadan çox, daha çox ehtiyac duyduğumuz məhz sudur. Su ilə bütün kimyəvi reaksiyalar həll olur, ən başında həll edicidir yəni. Və kimyəvi reaksiyalar biz belə sadə şəkildə baxmalı deyilik. Çünki həyatın başlanğıcında birinci kimyəvi formulalar durur. Qeyri-üzvi maddələrdən başlayıb tam bəşəriyyət, bu cür başlayıb. Bütün əgər suyun formulasını analiz eləsək, H2O-dur da, yəni 2 atom hidrogenin və 1 atom oksigenindən ibarətdirsə, kimyəvi bir formuladır. Və bütün bir kimyəvi reaksiyalarda, daxil o qədər kimyəvi reaksiyalar gedir ki, çünki bəşəriyyətin, Allah Allahın yaratdığı, mən həmişə belə söyləyirəm, ən mükəmməl laboratoriya məhz insan vücududur, daxil laboratoriyamızdır ki, bu laboratoriyada nələr baş verir? Çox reaksiyalar baş verir və bütün bu reaksiyalar, inanın ki, suda baş verir. Çünki vücudumuz 75% sudan ibarətdir və ayrı-ayrılıqda götürsək, bütün orqanlarımızın çox hissəsi sudan ibarətdir. Məsələn, düşünün, beynimizin 75%-i tamamən sudan ibarətdir. Göz sklerası 90% sudan ibarətdir. Hüceyrə arası maye var. 2/1 hissə sudan ibarətdir. Yəni, ayrı-ayrılıqda götürsək, qan dövranımız, limfa sistemi tamamən bizi vacib oksigenlə təmin edir, hemoqlobinlə daşınan. Və bütün bunlar suda baş verən reaksiyalardır. Bu baxımda da çox vitamin suda həll olan vitaminlərimiz, məsələn, orqanizmanızı təmin edən vitaminlərin, məsələn, 3-4 vitamin yağda həll olursa, digər bütün vitaminlər məsələn, suda həll olur. Bu baxımdan da suya qarşı münasibətimiz biraz ciddi olmalıdır ki, suyu içəyin və necə suyu? Sağlıqlı sudan gedir söhbət ki, sağlıqlı suyu içəyin, hansı vaxtlarda içəyin, bunlar ayrı-ayrıda çox böyük nəzəriyyədə əslində. Leyla xan, bax, bugün biz suyu necə edirik ki? Yəni, kəndə gedə bilmirik, kənddə yaşamırıq, rayonda yaşamırıq ki, o bulaqdan deyirik ki, o bulaqdan su içə bilək. Bizim içdiyimiz su dağlardan gələn sulardır və müəyyən, belə deyək ki, təmizləmələrə məruz qalaraq gəlib çatan bizə sudur. Bəs biz təmiz suyu necə əldə edə bilərik? Bəli, ümumiyyətlə, suyun təmiz olmasını birinci başından müəyyənləşdirək ki, necə təyin olunur ki, bu su təmizdir? 3 xassəsi vardır, fiziki tərifi, kimyəvi tərifi, bioloji tərifi də. Deyək ki, suyun fiziki xassəsi nədir? Su şəffaf olmalıdır, rəngsiz olmalıdır və dadsız, qoxsuz olmalıdır. Bu parametrlərə cavab verirsə, fiziki halında bu su sağlıqlıdır, deyəyim. Amma daha çox kimyəvi formada biz izah edirik. Məsələn, suyun 3 növə ayrılır. Yumşaq su var, orta yumşaq və sərt su. Biz gündəlik içdiyimiz su təbii ki, yumşaq su olmalıdır. Sərt su olmamalıdır. İndi toxunacağım, sərt su nəyə deyilir? Onun da pH səviyyəsi var və tərkibindəki mineralları daşıdığına görə ölçülür. Və eyni zamanda, təbii ki, bioloji varlıqdır, su təmiz olmalıdır, orada mikroorqanizmlər, ziyanlı mikroorqanizmlər olmamalıdır, bakteriyalar olmalıdır, mikroblar olmamalıdır. Məhz bu baxımdan
suyu zaman-zaman zərərsizləşdirmək naminə dizinfeksiya ediblər. Və bəzən bu dizinfeksiya maddəsi orqanizm üçün çox da xeyirli olmayan maddələrdən istifadə olunur ki, mən düşünürəm ki, burada biraz çox səhlənkar yanaşırıq. Çünki indi... Məsələn, çox ölkələrdə artıq bu metoda üst tutmurlar, suya xlorun vurulması, amma biz bundan istifadə edirik. Buna da toxunacaq, niyə? Çünki ümumiyyətlə, bizdə ekologiya, məsələn, suyun ekologiyasına geçsək, bu tam da yəni ki, təmin olunmur, ekologiyamızda çox durum tam da qənaətbəxş deyil. Bəlkə də o naminə əslində düz də edirlər, xlor vurulur ki, o zərərli maddələr, mikroblar, mikroorqanizmlər məhz orada doğrudan da məhv olur. Amma orada nisbət var da. Xlor hansı dozada vurulmalıdır? İndi bunu irəliyən dəqiqədə söyləyərəm. Amma yəqin ki, bu içmək üçün nəzərdə tutulmur. Yəni, istifadə edə bilərik gündəlik. Bəzən görürsən ki, krantımızı açırıq, oradan xlor iyi gəlir. Yəni, kifayət qədər xlor vurulmuş olur. O sudan qab yuya bilərik, paltar yuya bilərik, nədəsə istifadə edə bilərik. Amma içmək üçün təmiz su olmalıdır. Necə ki, bunu alternativ qonşu ölkələrimiz istifadə edirlər. Hovuzlarda istifadə olunan suya vurulur xlor, məişətdə istifadə olunan sulara xlor vurulur. Amma içilən suya xlor vurulmadan belə onun sağlıqlı su olmasını təmin edə bilirlər. Biz amma içəcəyimiz suyu digər bir alternativa sanki yoxdur və yaxud bunu təmin etmək bizim üçün çətindir, bilmirəm nədən. Bunu təmin edə bilmədiyimiz üçün daha rahat versiyə xlor qataraq içməli suyumuza da vururuq. Yəni, bu mənələ gəlir ki, bir... İndi biz o suyu götürürük, qaynadırıq. Qaynadırıq nə baş verir? Bütün qaynalmış suların tərkibində çox çöküntülər, hər kəs bunu görür. Düzdür, əslində normada suyun, indi mən kimyəvi xəstəsini istəyirəm, xüsusilə bura çox toxunalım, normada suyun tərkibində minerallar var və bu minerallar olmalıdır. Məsələn, suyun tərkibində dəmiri var, magnezimi var və kalsi karbonatlı su sərt su sayılır. Çünki kalsi karbonatlı su, bu belə bir formula hesablanır ki, əslində bu su da tam da ziyanlı su deyil. Sadəcə bu suda, məsələn, insanlar belə seçə bilərlər ki, sərt su hansıdır? O sudakı sabun köpüklənmir, bu sərt su, yəni cox su deyirik. Bu su içmək üçün yararlı deyildir. Suda necə köpüyü, necə müəyyən edə bilərik, hansı şəkildə epişərəsində? Yəni ki, o hansı krantdan gəlir su, məsələn, mənbədən, o mənbədən götürülən suya, sadəcə belə yoxlayaraq, əgər orada sabun köpüklənmirsə, demək ki, bu sərt sudur və sərt su deyil, biz tam yumşaq su və yaxud da orta yumşaq sudan istifadə etməliyik ki, bunun da digər məqamı necə hesablanır, pH səviyyəsinə görə. pH da ümumiyyətlə, hidrogen ionlarının nisbətinə görə hesablanır. pH-ı 7-dən olan su bizim üçün içiləcək sudur, yumşaq sudur ki, biz bunları qəbul edirik və nəzərə alsaq ki, çox sularda tək adi sudan getmir söhbət, mineral şəklində biz sular da qəbul edirik də biz, madən suları deyilir də əslində, amma ki, mineral sular. Məsələn, çəkə bilmək, çəkə bilmək, insanlar başa düşülər hansı suları deyirəm və o mineral sularda nədə, onların pH səviyyəsi daha yüksəkdir. Çünki orada minerallar, daha ağırlıqlı minerallar var ki, bunları isə konkret müəyyən kateqoriya xəstəliklər var ki, daha çox orada istifadə edəcəyik. Yəni, gündəli bizim mineral su alıb içməyimiz düzgün deyil o zaman, belə anladın. Əslində, düzgünü nədən var, indi buna toxunmaq istəyirdim. Mineral su bol-bol istifadə edəriksə, biz kalsiya olan ehtiyacımızın 4-6%-ini məhz sudan, mineral sudan ala bilirik. Eyni zamanda bizim yaddaşımız, hafiziyyə sistemimiz daha çox bununla idarə olunur. Yəni, su bayaq toxunduğum kimi beyin hüceyrələrimizin 75%-ini də su təşkil edirsə, biz bol-bol su içəriksə, eyni zamanda hafizəmiz güclənir, yəni diqqətimiz, yaddaşımız güclənir ki, bu, baxın, nədəndir? Amma adi suda da mineral var. İndi təsəvvür edin, alternativa biz madən suyu, mineral suyu daha çox istifadə etsək, məhz o hissədən, demək ki, daha çox, məsələn, deyək ki, mədə bağırsaq problemi yaşayan insanlarda o problem bir şəkildə aradan qaldırıla bilər ki, bunun üçün də o həmin mineral suların növləri vardır. Burada pH səviyyəsi yüksək olan sular asidliyi, yəni turşuluğu orqanizmi yatızdırır. Amma eləmirəmsə, hamilə xanımlara məsləhət görülür o mineral sulardan içməsi tamamilə doğru dedik. Çünki övlada lazımdır. Bəli, nəyə görə? Minerala görə. Çox güzəl, çünki hamilə xanımda, hamilələrdə məsləhət görürük. Ümumiyyətlə, mədə bağırsaq traktının bir çox bozulqlarında məsləhət görürük. Məsələn, necə? İnsanların dispeptik əlamətlər hiss edirlər. Gündəlik deyir ki, gəyirmə, qıcqırma, ağrı var epiqastral nahiyyəmdə, mədə nahiyyəsində və yaxud köpürəm sürəkli.
meteorizm halı. Yəni insanlar bu cür başa düşürlər ki, mən sürekli olarak köpürəndə sanki meteorizm olur. Burada istifadə edə bilirlər ki, onu da həkim məsləhətinə. Təbii ki, həkim məsləhətinə. Çünki mədə bağırsaq traktına aid olan mineral sular vardır. Məhz bağırsaq peristaltikasını artırmaq üçün xüsusi mineral sular vardır. Və pH səviyyəsi orta səviyyədə, biraz düşük, yəni orta səviyyədə olan pH olan mineral sulardır ki, bunu isə